yaxşı. Seninlə tanışlıq necə olub? Zəhmət olmasa bu haqqda danışaq. Mən Seattle-da uşaqlıqdan gəlirəm və burada general English öyrənmişəm. Sonra isə 2014-də məhz IELTS-in məşğul olmağa 2 ay gəlmişəm və yaxşı rezultat göstərmişəm. Aha, lap yaxşı. Hal-hazırda ADA tələbəsisiniz, deyirsiniz. Bundan sonra məqsədiniz nədir, nə etmək istəyirsiniz? Mən ADA Üniversitetində iqtisadiyyatı oxuyuram və gələcəkdə məqsədim xaricdə təhsilimi davam etdirməkdir bu sahədə. Aha, yaxşı. Siz yaşlarınızda, yəni sizin kimi belə deyim də, hal-hazırda ali təhsil alan və bundan sonra magistr təhsil almaq istəyən gənclərə tövsiyəniz nədir? Seattle-da gəlmək, burada təhsil almaq, burada IELTS vermək, SAT vermək imtahanları. Çünki burada çox keyfiyyətli kurslardır. Bəli, müəllimləri də çox yaxşı müəllimlər, çox böyük dəstək göstərirlər şagirdlərə, üstün tələbələrə. Aha, Allah yaxşı. Sabırlar arzuluyorum inşallah. Bundan sonra məqsədlərdə çatarsınız. Oldu, sağ olun.